Xalq artisti Can Əli Əkbərovla vida mərasiminə qatılanlar arasında əməkdar artist Yusuf Mustafayev də yer alıb. Müğənni açıqlamasında xanəndə ilə bağlı xatirələrini bölüşüb. Bu günlərdə biz bir-birimizin yanında olmalıyıq. Allah Can Əli Əkbərova rəhmət eləsin. Valideynlərim rəhmətə gedəndə Can Əli müəllim Cəllabad rayonuna gəldi. O bizim axsaqqalımız və ustadımız olub. Həyatda əsil həc olub. Haqqın yolu ilə gedib. Biz onun getdiyi yolu davam etməliyik. Ölümün gec eşitdim. Baloğlan Əşrəfov. Sağ olanda bir dəfə onu xəstəxanada ziyarət etmişdik. Son zamanlar səhhəti pisləşdi. Evinə pandemiyaya görə gedə bilmirdik. Mütəmadi olaraq qardaşı ilə əlaqə saxlayırdım. Can Əli müəllim oğlunun ölümündən sonra səhhəti pis oldu. Valideyninə bundan böyük dərd ola bilməz. O həyatda hamıya nümunə idi.